Bildiyim kimi artık Green Card müraciətləri başlayıb. Yəni bu müddət oktyabrın 4-dən noyabrın 4-ünə qədər olacaq. Belə ki bu ərəfələrdə insanlarda çoxlu suallar yarandığına görə dedim ki bu il ərzəni verəndə belə bir video çəkim ki digər insanlar da baxıb faydalana bilsinlər. Elə isə vaxt itirmədən bu tərzdə daha çox video görmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. Başlamadan onu qeyd eləmək istəyirəm ki, müraciət zamanı önəmli nöqtələr var, bunlardan bəhs edəcəm video daxilində, amma ən önəmli şey ondan ibarət ki, Green Card müraciətləri tamamilə pulsuzdur. Yəni siz kimsə bu müraciət etmək qarşılığında pul istəyirsə və yaxud başqa saytlara yönləndirirsə, onu bilmək lazımdır ki, bunun sadəcə bir saytı var, həmin saytı təbii ki, açıqlamada yerləşdirəcəm və həmin saytlar daxilindən həm müraciət edə bilirik, həm də nəticələri öyrənə bilirik. Yəni mayın 4-də nəticələr açıqlananda həmin sayta daxil olub bizə verilən kodu yazırıq və həmin kodda nəticəmizi öyrənirik. Sizi başqa saytlara yönləndirən şəxslərə və yaxud sizdən bunun üçün pul istəyən şəxslərə heç bir halda güvənməyin və kart bilgilərinizi və yaxud başqa şeyləri verməyin. Bu önəmli məlumatı da verdikdən sonra istəyirsə yavaş-yavaş başlayaq. Bayaq qeyd etdiyim kimi tək bir sayt var və həmin saytlar üzərindən biz müraciətləri göndəririk və başqa saytlara heç bir şəkildə daxil olmayın, bilgilərinizi həmin saytlara yazmayın. Sadəcə bir dənə bu sayt var. dvprogram.state.gov saytı. Həmin saytda dediyim kimi açıqlamada yerləşdirmişəm, oradan birbaşa daxil ola bilərsiniz. Sayta daxil olanda burada ilk növbədə DV 2025 instructions var, yəni yeni başvuru müraciətlərinin bəzi təlimatları var ki, həmin təlimatları oxumanız məsləhətdir, çünki bəzi şeylər dəyişə bilər. Və aşağı indikdə burada həmin təlimatı Türkçədə oxuya bilərsiniz və birbaşa özünü ingiliscə də oxuya bilərsiniz. Bunları PDF şəklində endirib oxumaq mümkündür. İstəsəz daxil olub yükləyə bilərsiniz. Müraciətlərin ən önəmli hissələrindən biri şəkil çəkməkdir. Çünki digər doldurmalarda, yəni anketin digər suallarında heç bir kriteriya olmasa da bu şəkil məsələlərində bəzi kriteriyalarımız var. Üstəlik şəkil çəkəndə üzünüzdə heç bir ifadə olmamalıdır. Yəni nə gülmə, nə ağlama və yaxud başqa emosiyaları ifadə edəcək heç bir ifadə olmamalıdır. Sadəcə dümdüz şəkildə baxmalısınız və şəkili çəkdirməlisiniz. Bu zaman gözünüzün kameraya baxmasına, dümdüz olmasına, dediyim kimi üzünüzdə heç bir ifadə olmamasına, arxada kölgə falan heç bir şey olmamasına və işığın çox düşməməsinə diqqət etməlisiniz. Yəni üzünüz aydın şəkildə düşməlidir, çünki bu şəkili bəzi sənətlərdə istifadə edirlər. Bundan aşağıda photo examples hissəsi var ki, bu önəmli şeylərdən biridir. Burada biz şəklimizin uyğun olub olmadığını görə bilirik. Məsələn, burada acceptable visa photos göstərir. Yəni bunlar qəbul edilə biləcək bir şeylərdir. Burada gördüyünüz kimi başörtüsü olan insanlara icazə verilir başörtünün olmağı. Sadəcə üzü və yaxud görünüşü qəsdi şəkildə kəsəcək və yaxud dəyişdirəcək şeylərə icazə verilmir. Məsələn, burada da bəzi example-lar görə biləcəyik ümid edirəm. Məsələn, yanlış example-lar. Baxın, gördüyünüz kimi burada çox qaranlıq düşüb şəkildə. Burada birbaşa effekt veriblər şəkildə. Burada da kölgə düşüb, yəni bunlara görə bunu qəbul eləmir. Yuxarıda isə photo tool vasitəsilə siz daxil olub şəklinizi bura endirə bilərsiniz. Burada sağ hissədə foto haqqında ümumi məlumatlar var. Məsələn, necə ola bilər? Burada gördüyünüz kimi pozanı göstərir ki, hansı pozada dayanmaq lazımdır, dümdüz dayanmaq lazımdır. Bunlar kimi başımızı fərqli yerlərə eləmək və yaxud gülümsəmək olmaz. Və yaxud burada dediyim kimi başörtüsünün və yaxud üzə düşən başqa maneələrin haqqında da bir məsələ var. Baxın, burada tam üzü tutacaq şəkildə, yəni üzün bir hissəsini tutacaq şəkildə yerləşdirilib ki, belə olmamalıdır. Burada da məsələn saç üzə düşür və yaxud üzünə atdığı şal üzünə düşür deyə bunlar qəbul olunmur. Siz seçdiyiniz şəkli və yaxud hazırladığınız şəkli buradan seçirsiniz, birbaşa faylınızın içindən seçib bura əlavə edə bilərsiniz. Məsələn, mən seçdim. Yəni siz xam şəklinizi bura əlavə eləməlisiniz və 600-600 şəklində özü kəsəcək avtomatik və verəsizsə. Mən bir dəfə elədiyimə görə artıq buna ehtiyac yoxdur və əgər şəklinizdə başqa vasitələr, yəni başqa şeylər varsa, maneələr varsa, məsələn, kölgə düşürsə və yaxud başqa yanlış şeylər varsa, onları da burada sizə bildirəcək. Yəni isə bundan çıxaq və aşağı inək, begin entry deyərək biz öz başvurumuza başlamış oluruq. Burada önəmli şeylərdən biri, bizə dəqiqə öncə bu kodu yazmaq lazımdır. Burada önəmli şeylərdən biri Azərbaycan əlifbasında hərflərdən istifadə eləməməkdir. Məsələn, mənim adım Gülbabada bildiyiniz kimi Ü hərfi var, amma mən burada yazmalıyam bu cür. Soyadım da elə də Azərbaycan hərfləri, daha doğrusu Azərbaycan əlifbasının hərfləri yoxdur. Deməli, hamısı ingilis əlifbasında var. Və bunu yazırıq. Middle name burada göbək adı kimi gedir. Bizdə çoxunda göbək adamı olmadığına görə burada no middle name deyərək davam edə bilərsiniz. Gender hissəsində male, female, təbii ki, bunları hər kəs bilir. Birthday hissəsində burada diqqət eləmək lazımdır ki, month, day and year-dir. Bizdə normalda
gün, ay və il şəklində olur. Amma burada ilk növbədə ay gəlir, ona görə də buna diqqət etmək lazımdır. Burada da bütün bilgiləri vəsiqənizdə olan şəkildə doldurun. Əgər pasportunuz varsa oradakı kimi doldurun. Yox, yoxdursa şəxsiyyət vəsiqənizdə rəsmi şəkildə, yəni rəsmi sənədlərdə necə gedirsə o şəkildə doldurmaq lazımdır. Dördüncü hissədə burada City Where You Born hissəsi var, yəni hansı şəhərdə doğulmuşsunuz. Burada qeydiyyatda olduğunuz şəhərin adını yazmalısınız. Yəni rəsmi şəkildə dediyim kimi qeydiyyatda hansıdırsa onu yazmaq lazımdır. Bura ölkə falan yazmağa ehtiyac yoxdur, sadəcə göstərdiyi kimi City deyil, yəni City yazmaq lazımdır. Daha sonra bizdə hansı ölkədə doğulduğumuzu deyir, burada da ölkəni yazırıq. Bizim ölkə, aha. Və 6-cı hissədə deyir ki, hansı ölkədə doğulmusansa orada müraciət edirsən, yoxsa yox. Və mən burada yes deyirəm, əgər siz başqa ölkədən müraciət edirsinizsə no deyib davam edə bilərsiniz. Daha sonra fotoqraf, göründüyü kimi buradan şəkil istəyir bizdən və choose new photo deyərək bizim hazırki şəklimizi bura endiririk. Gördüyünüz kimi şəklin adında ingilis hərfləri var, yəni A qoymuşam şəklin adını. Siz rəqəm də qoya bilərsiniz, hərf də qoya bilərsiniz, sadəcə Azərbaycan əlifbasının hərflərinə bu işarələrə İcazə verməyin ki, olsunlar, çünki oxumasında problem yarar. Və mail adres deyilir burada, burada da yaşadığınız adresi yazmağınız lazımdır. Əslində, o qədər çox önəmli deyil bunlar, çünki sizə heç bir posta falan heç də göndərməyəcəklər. Sadəcə, məlumat olaraq bunu yazmaq lazımdır. İndi mən adresi bura dolduram. Daha sonra yaşadığımız ölkəni soruşur bizdən, təbii ki, Azərbaycan qeyd elədik, mobil nömrəmizi soruşur. Bunu da qeyd elədik, eləməsiniz də olar. Və ən önəmli şeylərdən biri mail adresimizdir, bunu diqqətli şəkildə doldurmaq lazımdır. Gördüyünüz kimi 2 dəfə soruşub bizdən və ikisində də doğru şəkildə doldurmaq lazımdır. Daha sonra bizdən education, yəni təhsil haqqında suallar soruşur. Burada yuxarıda dediyim kimi qarışıq şeylər var. Əgər universitetdə oxuyursunuzsa university degree seçirsiniz, masterdə oxuyursunuzsa master degree seçirsiniz. Bunlar belədir. Və mən də master degree seçib davam edirəm. Daha sonra burada bizim hansı hal-hazırki statusumuzu soruşur. Yəni evli, bekar və yaxud bu kimi. Burada önəmli şeylər var. Məsələn, unmarried bekar deməkdir, yəni evli olmayan deməkdir. Burada divorced, boşanmış deməkdir, amma legal separated, yəni məhkəmə qərarı ilə boşanmış deməkdir. Və number of children, bizdə uşaqların sayını soruşur, əgər evlisinizsə təbii ki bu keçərlidir. Və bu da olmadığına görə biz continue deyirik. Aha, burada isə biz ümumi olaraq baxırıq görək bizdə hansı məlumatlar yanlışdır, nələr doğrudur. Hər şey doğrudursa aşağı inirik və submit sözünə basırıq. Və buradakı success sözünü gördüyündə bildirsiniz ki, artıq sizin başvurunuzu qəbul edilib və mayın 4-də elə eyni sayt vasitəsilə və bu saytda confirmation number, bu hissədəki nömrə vasitəsilə siz nəticələrinizi yoxlayacaqsınız. Dediyim kimi çox asan və sadə bir prosesdir, sadəcə bəzi yanlışlıqlar, yanlış anlamalar ola bilir. Ona görə də istəsəz orada təlimatları, bayaq qeyd etdiyim construction hissəsindəki təlimatları oxuyub daha aydın məlumata sahib ola bilərsiniz. Daha ətraflı məlumat almağın üçün açıqlama hissəsində dediyim kimi bütün linkləri yerləşdirəcəm və bəzi bir iki dənə mənim də referans aldığım videolar var, onları da yerləşdirəcəm ki, daha yaxşı şəkildə siz müraciətlərinizi eləyəsiniz və bu hissəni tamamilə saxlayın. Yəni bunun İstəsəz screenshot edib saxlaya bilərsiniz ya da print edib, save edib bir yerdə saxlaya bilərsiniz. Çünki bunlar sizə lazım olacaq. Beləcə bir videonun daha sonuna gəldik və başvurumuzu bir yerdə eləmiş olduq. Ümid edirəm ki, may ayında, yəni nəticələr açıqlananda yenidən bir video hazırlayıb, xoş xəbərlərlə sizi qarşılayacağam. Hələ isə bu qədər deyirəm, başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.